أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين بائس الأنبياء والمرسلين خالق السماوات والأرزين ثم الصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا حبيبنا حبيب العالمين أبي القاسم محمد اللهم صل على محمد صلى الله عليه وآله ولعن الدائم على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين أما بعد bildiğimiz kimi musibet gecelerini yaşamaktayız. Ve tarixin yazdığına göre bu gece ilk gecedir ki xeymelerden suların islenilme sesi körpelerden ucalıb. İlk gecedir ki bu gece artık Fəratın çayının Kərbəlada iştirak edən xanımlı, kişili, böyülü, uşaqlı suyu üzlərinə bağlayıblar. Hətta tarix yazır, Məlun İbni Ziyad namə yazmışdı Ömər İbni Sədə ki, Fələ yazuq minhu qətrətən. Bu gecədən bir damla belə, bir damcı belə Hüseyn və onun yavərlərinə, onun ənsarlarına, onun yanında olanlara bir damcı su belə verilməsin. Məlun İbni Ziyadın göstərişi ilə, fərmanı ilə ilk gecədir ki, artıq o balaca körpələrlə suyun arasında maniyə. Hətta yazılarında qeyd edir ki, وَهُلْ بَيْنَ الْمَاءِ وَالْحُسَيْنِ وَأَصْحَابِهِ Ömər sən, bu naməm sənə çatdıqdan sonra Hüseyn və onun dostları ilə Fərat suyu çayı ilə onların arasında ordudan, insanlardan canlı bir sədd çəkinən. Yəni, insan kütləsi, ordu su ilə xeymədə olan az yaşlı uşaqların, İmam Hüseynin tərəfdarları ilə arada bir sədd olsun. Bu gecə inşallah Allah əgər o lütfü bizlərə bəxş eləsə ömrümüzdə elə məclisimizi su məclisi ilə quraq. Axı su məclisi dedikdə nə nəzərdə tutulur? Məlum məsələdir ki, Allah mütəal nə göyü yaratmışdı, nə yeri yaratmışdı, bunlardan öncə suyu yaratmışdı. Hətta bəzi məsumlarımızın hədislərində var وَكَانَ عَرْشُهُ عَلَى الْمَاءِ Hələ Allah mütəal asımanu zəmin yeri göyü yaratmazdan öncə suyu xəlq eləmişdi. Hətta hədislərdə var وَكَانَ عَرْشُهُ عَلَى الْمَاءِ Allahın ərşi belə suda idi. Elə ki, suyu yaratdı, sudan sonra yeri və göyü xəlq etmiş. Əgər xilqət hədisinə baxmış olsaq, Allah mütəal orada nə buyurur? Ləvləkə, ləvləkə, ləma xələqtül əflak. Allah Peyğəmbərə buyurur, ya Peyğəmbər, əgər səni yaratmasaydım, mən bu əflakı, bu büsbütün, bizim bildiyimiz, bilmədiyimiz aləmi yaratmazdım. İnşallah sonda ta Əli Əsqərin o susuzluğuna gələcək. İstəyirik ta bu su ilə bağlı bir neçə məsələləri deyək və su ilə bağlı olan həmi hekayə və həmi şəri məsələlərə toxunacaq. Allah Peyğəmbərə buyurur, ya Peyğəmbər, əgər səni yaratmasaydım, mən bu kainatı yaratmazdım. Baxın, demək, Peyğəmbərə biz niyə görə əşrəfi kainat, əşrəfi məxluqat deyirik? Yaradılışın ən üstünü, ən şərəflisi. Ona görə ki,
Allah Müteal Peygamber'e göre bizi yaratmış. Bu hadis doğrudan insan əqlini heyrette. Belki Allah sənə mənə bir 100 ildə ömür versə, bu hadisin haqqında düşünsək, bunun həqiqətini özümü deyirəm, dərk etməkdən acizəm. Baxın hadisin ardına, Allah buyurur, Lawla aliyun lama xələqtükə. Ya Peygamber, Peygamber'e buyurur ki, səni yaratmasaydım, mən əflakı yaratmazdım. Bütün yaradılışı sənə görə yaratmışam. Mevla Ali ibn Abi Talib haqqında buyurur ki, Ya Peygamber, əgər əmin oğlu Əlini yaratmasaydım, səni xəlq eləməzdim. Bu məqam nə məqamdır? İnsan əqli burada dayanır. Üçüncü kəlməsində Allah mütahar buyurur, Ləvla Fatimə ləma xələqtukuma. Əgər Fatimə olmasaydı, xanım Zəhranı xəlq eləməsəydim, ya Peyğəmbər, nə səni, nə Əlini yaratmazdım. İmam Həsən əleyhissalama çatdıqda buyurur, əgər İmam Həsən əleyhissalam olmasaydı, onu yaratmasaydım sizi, İmam Hüseyn əleyhissalama çatdıqda buyurur, əgər Hüseyni xəlq eləməsəydim, heç birinizi xəlq eləməzdim. İn Hüseyn kist, həmi divani ust. Bu Hüseyn kimdir ki, hamı onun divanəsi olmuş. İn çeşəm iz ki, həmi pərvani ust. Bu necə şamdır ki, necə şəm idi ki, hamı onun pərvanəsi olmuş. Məyər bir saata yaxın eşq ilə sinə vurdun, amma yenə də eşq ilə, məhəbbətlə bu ilahi sözləri dinləyirsən. Məyər bu eşq nə eşq idi? Ki, sənin qəlbində görərsən bir insan heç danışmadan, hərəkət eləmədən bir neçə dəqiqə, 10 dəqiqə, 20 dəqiqə ayaq üstündə qalanda narahat olur, yorğun olur. Amma baxışlarınızdan məlumdur ki, bu saatdan artıq olan bu təziyə əza sizin yorğunluğunuza səbəb olmayıb. Odur ki, ağamız İmam Hüseyn əleyhissalamın eşqi doğrudan da qəlblərdə bir ecaz edər. Su ilə bağlı olan məsələlərdə unutmayaq. Susuz qalan, bu ilk gecə idi ki, xeymələrdə susuz qalırdılar. Baxın, xeymələrdə 3 imam var. 3 imam. Bir İmam Hüseyn əleyhissalam, oğlu İmam Zeynül Abidin əleyhissalam və bir də o balaca körpə İmam Muhammed Baqir, 5-ci imamımız, ta İmam Zeynül Abidin əleyhissalamın o balaca körpəsi, Əli Əsğər, başqa Səkinə, Rüqəyyə, başqa körpələr belə ilk gecələridir susuz qalırlar. Bax gör kimlərin bu gecə susuz qaldığı gecəsidir. Halbuki hədislərdə varmızdı. Allah mütəal qiyamətdən susuz insana, teşnə insana su verənə öz əcrini verər. Hətta rivayətdə varmızdı. Ravi deyir, mən İmam-ı Cəfər Sadıq əleyhissalamdan Məkkə yolunda idim. Mədinədən çıxmışdıq Məkkənin ziyarətinə gedək. Yolda gördüm bir nəfər xurma ağacının kölgəsində susuzluqdan yerə yıxılıb. Həzrət buyurdu ki, ged ona su vercinən. Deyir, gəldim su verəm. Su vermək istədikdə bilindi, məlum oldu ki, bu nəsranidir, xristiyandır, müsəlmandır. Dedim ki, ya Mövlay, ya Seyyidi, ay mənim ağam, ay mənim Mövlam. Bu müsəlman deyil, mən su verim, verməyim. Həzrət buyurdu, likulli kəbidin harra əcrun. Teşnəlikdən cigəri yanan, susuz olan insana su verməyə Allah əcr verər, savab verər, mükafat verər, fərq eləməz. O insan nəsranı olsun, yəhudi olsun, məcusi olsun, kafir olsun, müsəlman olsun, fərq eləməz.
Eğer susuz bir insandısa, sen ona su vermeyinle Allah sana savaf verer ve günahlarından keçer. Size de sualım. Bir Yahudiye, bir Nesraniye, bir Mecusiye, bir kafire su vermeye Allah savaf verirse, dövrün zamanın sahibi olan imam ve onun balaca körpəsi 6 aylık qundağda olan balasına, sizlere de sualım, su vermeye Allah savab vermez? Hatta tarihte yazırlar, bir günüsü peygamber dəstəmaz alırdı. Sahabe bakır, Hazret dəstəmaz alır. Ta bu sözleri deyirik, ta kalbimiz gələ. Sizleri çok yormayacaq, çünkü bugün duayı təvəssül də varımızdı. İnşallah ona da vaxtımız qalsın deyə. Görürlər, peyğəmbər dəstəmaz alır. Dəstəmaz aldığı halda yolla keçən bir pişik, Allah'ın bir heyvanı, bir pişik Həzrətə dönür, baxır. Həzrət dəstəmazı saxlayır, o dəstəmaz aldığı suyu səhabələrdən birinə söyləyir, apar o yolla keçən pişik susuzdur deyə baxdı, ona ver. Elə ki o suyu içib qutarandan sonra Həzrət dəstəmaz almağa davam edir. Həzrət istir bu işarələrlə insanlara deyə ki, biz Allahın yaratdığı heyvana su verdiyimiz halda mənim nəvəmə bir zaman gələcək bu ümmət su verməyəcək. Su ki, xanım Zəhra salamullahi əleyhanın mehriyyəsidir. Neçə şey Peyğəmbərin evindən çıxanda Həzrəti Əlidən, Mövla Əlidən xanım Zəhra istədi, onlardan da biri su idi. Mehriyyəsi su olan xanımın balalarına, nəvələrinə bu ümmət suyu onun üzünə bağladılar, suyu ona vermədilər. Peyğəmbər o cür vüqarlı, əzəmətli, şəhamətli, əşrəf-i kainat, əşrəf-i məxluqat olan Peyğəmbər yazırlar, Ağa İmam Hüseyin əleyhissalam məscidə girəndə mənbərdən dik ayağa qalxardı. Elə ki İmam Hüseyin əleyhissalamı küçədə görərdi, ardıca qaçardı. Görərsən Allah bütün o evlərə, övladı olmayan, övlad arzusunda, həsrətində, intizarında olanlara bu gecənin hörmətinə gözəl paylarını verməklə onları sevindirsin. Görərsən böyük az yaşlı uşağın üzərinə gedəndə uşaq qaçmağa başlayar. Elə ki Peyğəmbərimiz İmam Hüseyin əleyhissalamın üzərinə gedəndə başlayardı qaçmağa. Ta o qaçdıqca Peyğəmbər də hər kəsin gözü önündə qaçardı. Bax o cür şəhamətli şəxsiyyət İmam Hüseyin üçün uşaq vaxtı belə qaçardı. Hətta yazırlar, ağı adətən bu məlumdur da, evində üzr istərəm aramızda, əgər bazılarımızdan, qardaşlarımızdan, böyülərimizdən əgər övladı olmayan varsa, mən bu sözümə görə dönə-dönə üzr istərəm. Görərsən uşağın adətidir, evdə namaz qılanda gələr möhrü götürər qaçar. Allah tək elə evlərimizə o cür körpələr nəsib eləsin, o ailələrdə, o ruhiyyələrdə olaq ki, biz namaz qılanda elə uşaqlarımız, üzr istərəm, körpələrimiz möhrü götürsün, qaçsın. Axı bu adətdir, görərsən səcdiyə gedəndə uşaq xoşlanar, bir səcdiyə gedəndə bir atanın, ananın kürəyinə minər. Yazırlar, Peyğəmbərimiz namaz qılanda Həsənin, İmam Həsənlə İmam Hüseyn Peyğəmbərin gələrdilər kürəyinə. Peyğəmbərimiz səcdəni o qədər uzadardı ki, ta Həsənlə Hüseyn özü düşələr. Qalxmasıyla onları narahat edir. Belə bir dəyər verib Peyğəmbərimiz. Sən belə bir şəxsiyyətin matəminə gəlmisən. Belə bir şəxsiyyətin əza məclisinə, təziyə məclisinə gəlmisən. Hətta Peyğəmbərimiz İmam Hüseyn əleyhissalamı hər kəsin gözü qabağında alnından öpərdi, dodağından öpərdi, boğazından öpərdi. Bəzən hətta Həzrəti Əli əleyhissalam buyurur,
bir günüsü gördüm, ağam Resulullah İmam Hüseyin'in köynəyin açıb sinəsindən öpür, ağlayır. Deyir, dedim, yəbnə əmmi, ya Resulallah, əm oğlu, ya Resulallah, niyə ağlayırsan, sevincdən öpmək bəlli, niyə ağlayırsan? Dedi, əm oğlu Əlican, uqat bilim mozi əs-suyuf, mən qılıncların yerini öpürəm. Bir gün gələcək bu ümmət mənim dodağım qoyduğu alına daş atacaqlar. Bir gün gələcək dodağımı dodağına qoyduğum Hüseynimin dodağına çubuqla xeyzaranla vuracaqlar. Bir gün gələcək dodağımı qoyub boğazını öpdüyüm Hüseynin boğazın daldan kəsəcəklər. Bir gün gələcək o sinəmə bastığım sinəsini, dodağımı sinəsinə qoyduğum sinəsinin üzərində at çapacaqlar, at sürəcəklər. Belə bir əzəmətli şəxsiyyətin sən bu gecə məclisinə gəlmisən, matəminə gəlmisən. Hətta suyla bağlı olan bir neçə şəri məsələ ta söz sudandır deyə deyəm, ta yollanaq bu gecə o xeymələrdə ağlar susuz deyən balaların fəryadına biz də qoşulaq. Hətta bizim şəri məsələlərimiz də var. Əgər səfərə çıxmısan, bir miniciləsən, atlasan, dəvələ, uğlaqla fərq eləməz, bir heyvanlasan, çıxmısan səfərə, əgər namaz vaxtı ola, axı su olan yerdə təyəmmüm eləmək olmaz, sudan istifadə mümkün olan surətdə. Yazırlar, əgər bilsin, bu heyvan susuzluq, susuzluqdan əziyyət çəkir, şəri bir məsələdir. Susuzluqdan onun əziyyət çəkməsi, ölmə ehtimalı, su olan bir məntəqiyə, məkana çatması mümkün deyilsə, sənin şəri cəhətdən vəzifəndir. Suyu heyvana içirəsən, özün torpaqla, təyəmmüm səhih olan bir şeylə təyəmmüm edəsən. Bax ki, şəriyyətimiz, dinimiz, bir heyvan susuz olanda belə namazdan vacib bizim əməlimiz, ibadətimiz yox, deyir, su ilə dəstəmaz alma, suyu ver o heyvana, dilsiz, ağızsız heyvana, özünsə təyəmmüm elə. Amma baxın, belə bir dinin təmsilçisi olan insanlar, özdə o insanlar ki, İmam Hüseyni və onun yarı ənsarını məktublar vasitəsilə 18 min namə yazıblar ən yazanlar. 18 min namə məktub yazıb yollamışdılar. Hüseyn, gəl, biz səninlə varıq, biz səni çağırırıq. Amma yazırlar, ravi deyir, mən gördüm, Aşuranın gecəsi İmam Hüseyn əleyhissalam bir para məktubları oda atır, yandırır. Bax, imamda heç zaman kinkidurət olmaz. Deyir, mən sual elədim ki, Seyyidi Mövlay, Əbi və Ümmi Fidak, ay mənim ağam, ay mənim Mövlam, bu nə məktublardır belə? Nə məktublardır belə? Sən yandırırsan, bunları bir-bir oda atırsan. Həzrət qəmli halda raviyə cavab verdi, dedi, bu küfəlilərin mənə yazdığı məktublardır. Küfəlilərin mənə yazdığı məktublardır. Dedim, ağam, bəs niyə yandırırsan? Dedi, qorxuram, mən qətlə yetirləm. Bu məktublar Məlun İbni Ziyadın əlinə. Bax, imamın sən düşüncəsinə. Dedi, qorxuram, mən öləndən sonra bu məktublar İbni Ziyadın əlinə düşə. Dedi, ağa, bəs qorxun nədən? Dedi, axı, mən görürəm, mənə məktub yazanlar indi mənə qılınc qaldırırlar. Axı, onların ailələri var, onların körpələri var. Əgər bu namə onun əlinə düşə, onun dilsiz körpə, balaca, məsum balalarını qətlə yetirlər hadisədən sonra, Kərbəladan sonra ki, siz o şəxslər olmuşsunuz ki, Hüseyni dəvət eləmişsiniz. Onların o dilsiz, ağızsız balalarına xətər dəyməsin deyə mən bu məktubları yandırıram, onların əlinə keçməsin. Biz belə bir imamın məclisinə gəlmişik. Hətta yazırlar, bu su bağlanmazdan öncə o min qoşunla ki, hür yaxınlaşmışdı, imam öz sularını onlara təqdim elədi. Onların atlarına, dəvələrinə ki, yoldan imamın qabağını kəsir. Amma dedi, siz yol gəlibsiniz,
səhrada susuz. Bax, bu nə eşqidir. Məlum olan İmam Hüseyn əleyhissalam dünya üçün vuruşmadı. Əgər dünya üçün vuruşurdusa, sizə də sualım. 6 aylıq o qundaqda olan balanın dünya mübarizəsində nə işi? İmam eləyə bilməzdi, onları Mədinədə saxlasın. Eləyə bilməzdi, o qoşuna qəlbində Allahla bağlı, amma dildə, üzdə onlarla bir olmasını desin, heç bu hadisə yaşanmasın. İmam Hüseyn əleyhissalam bu hərəkatı ilə haq az da olsa nahaqla mübarizə aparma ismarcını, o səsi bizə həqiqətdə ötürmüş. Bu gecə ilk gecədir. Ta sözümü tamamlayam, əziz qardaşıma sözümü verəm. İlk gecədir ki, xeymələrə suyun bağlandığı gecədir. Bir İmam Hüseyn əleyhissalam doğrudan çox çətin hallardaydı. Çün hamısı bilirdi Hüseynin eşqinə, qadınlı kişili, böyülü uşaqlı, hamısı Hüseynin eşqinə cəm olmuşdular ora. Ağamız İmam Hüseyn əleyhissalam hansı xeymənin qaranlıq idi, çıxırdı xeymələri bir-bir gəzə, hansı xeyməyə yaxınlaşırdı, o balaca körpələr əlma, ummi, əlma, əmməti, bibican su istəyirəm, anacan su istəyirəm, hər xeyməyə yaxınlaşırdı, o körpələrin, o böyülərdən, bibilərdən, analardan su istəyini. İmam Hüseyn əleyhissalam dözənmirdi. Gəzirdi təqdiri ilahiyə təslim idi. Əliyyü Əkbər deyir, atası İmam Hüseyni xeymədə görmədikdə xeymənin ətrafına dolanma. Gördü atası Hüseyn əleyhissalam xeymələri gəzir, gəlib Əli Əsqər ta anası o su içmədiyindən, analarımız gözəl bilərlər, mayı qəbul eləmədiyindən südü yoxdur. Əli Əsqərin naləsini eşitdikdə ağamız İmam Hüseyn əleyhissalam o ağlar halda Əli Əkbər atasının bu halını gördü və bilirdi də Fəratla, o şəqq Fəratın bir qolu ilə bu xeymələr arasında canlı səd çəkilib ordudan atasına dedi, atacan, icazə vercinən mən Bəni Haşim cavanları ilə gedəm bu susuz körpələrə su gətirəm. Qardaşım Əli Əsqərə, bazım Rüqəyyəyə su gətirəm. Ağa İmam Hüseyn əleyhissalam bilirdi maniyə ilə qarşılaşacaq. İcazə vermədikdə dedi, atacan, sən də qəmli, mən də qəmli. Axı biz eləməliyik, icazə ver, israr etdikdən sonra bir neçə Bəni Haşim cavanları ilə Həzrəti Əbəlfəzlidən xəbərsiz Həzrəti Əli Əkbər Fərat səmtinə, ta o məktəldə yazıblar neçə nəfəri qətlə yetirir, ta Nəhr-i Furatdan, Furat çayından o bir qolundan su götürür, qayıdarkən də o canlı səddi yararaq, ta yorğun, arğın halda mübarizə ki, müharibə çox çəkdiyindən, ağa Həzrəti Əbəlfəz, o qəməri müniri Bəni Haşim, İnşallah sabahdan ta o iki gecə ki, Həzrəti Əbəlfəzlin gecəsidir. İnşallah ki, danışılacaq. Həzrəti Əli Əkbəri bir para Bəni Haşim cavanlarını görmədikdə gəlir qardaşı Hüseynin yanına. Əli Əkbərin sorağını ala. O Bəni Haşim, İmam Hüseyn əleyhissalam qardaşı Əbəlfəzə, o qəməri müniri Bəni Haşimə Əli Əkbərin Fərata su gətirməsini, İmam Hüseyn əleyhissalamın da nigarançılığın Həzrəti Əbəlfəz görəndə deyir, qardaşım Hüseyn, icazə ver, mən qardaşım oğlu Əli Əkbərin köməyinə gedəm. Ola bilər, onların sayı çox, bunlar müqavimət göstərə bilməyib. Yazır, tarix yazarlar yazır, Həzrəti Əli Əkbər yorğun halda. O Bəni Haşim cavanlarından ki, neçəsi qətlə yetirilib, orada qalıblar. O sağ çıxanlar ki, onlardan kənarlaşıblar. Gecənin qaranlıq çağında Həzrəti Əbəlfəzlə o dəstəyə ki, başçılıq elirdi kiçik bir neçə saydan ibarət, uzaqdan tanır ki, bu gələn yorğun halda Əli Əkbərdir. Amma Əli Əkbər ağamız elə düşünür ki, bu ordudur.
ordu əskərləridir, qalanlardır yenə mübarizəyə, müharibəyə. Gücdən, taqətdən düşmüş, bir rəcəz oxuyur, sonda bir kəlmə söyləyir. Siz biləsiniz, siz biləsiniz, taqətdən düşsək də mənim qeyrətli Həzrəti Əbəlfəzli Əbbas Ələmdar-ı Kərbəla bir əmim var. Mən çağırıram, əmim gələr mübarizəyə. Bu sözü Həzrəti Əbəlfəz eşitdikdə yaxınlaşır, səslənir ki, Əli Əkbər, əmin Əbbasam, nicaran qalma. Gəlir qol boyun olurlar, həmin gecə elə ilk gecə olur ki, Həzrəti Əli Əsqərə o 6 aylıq balaca Babül Həvaicə o Nəhr-i Furatdan suyu gətirirlər. Bu ilk gecədir, su ilə bağlı olduğundan çalışaqın, bu su məclisi ilə bağlı bir qəlbimizi inşallah Kərbəlaya döndərək, o Babül Həvaic Əli Əsqərin məqtəlindən inşallah qardaşımız oxuyacaq deyə, Muhammed o Ali Muhammed'e bir Muhammedi salavat zikr eləm.